Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Hoş gördük. Mən Fərəcova Ayşəm. Bu günləri 3 oktyabr müsahibə mərhələsində necə sual veriblər, onların izahlarını vermək istəyirəm gün orta və digər günlərdə gedən müəllimlər üçün e, sualları bilin ki, ola bilər ki, eyni suallar, biraz ona oxşar suallar verə bilərlər. Və qeyd etmək istəyirəm ki, müəllimlər zəhmət olmasa kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı unutmayın ki, digər yoldaşlarınız da maariflənsinlər və dərslərimizlə bağlı kimlər dərslərə qoşulmaq istəyirsə, bu günləri e, demək, endirimin sonuncu günüdür. E, bilirsiniz ki, qrupla dərslərimiz 20 manat, fərdi dərslərimiz 70 manat natə. Kimlər endirimdən yararlanmaq istəyirsə, bu gün son gündür. Bu gün ərzində bizim qruplarımıza qoşula bilərsiniz, fərdi və ya həftədəki qrupla. Və müəllimlər izahlara keçmək istəyirəm. Demək, birinci sual nədir? Verilib ki, iki şagird arasında konflikt olarsa, varsa necə həll edərsiz? Bu sualı onsuz da mən hər zaman verirdim, həmişə dərslərdə verirdim, canlılarda verirdim. Ümumiyyətlə şagirdlər arasında əməkdaşlıq yaratmaq lazımdır, çalışmaq lazımdır ki, heç bir zaman konflikt olmasın. Bunu konflikt olanda yox, öncədən beləcə tənzimləmək lazımdır. Əməkdaşlıq, onlarda beləcə ünsiyyət bacarığını formalaşdırmaq lazımdır, qruplarla iş vermək lazımdır, hər zaman dostluq münasibətini yaratmaq lazımdır. Yox, əgər yenə də yaratsaq olubsa belə, şagirdlərlə ayrı-ayrılıqda danışmaq lazımdır, səbəbi öyrənmək lazımdır, aradakı münasibəti düzəldib və bunu tənzimləmək lazımdır. Nə olursa olsun onlar arasında əməkdaşlıq və insaniyyət bacarığını, dostluq bu bacarığını demək tənzimləmək lazımdır. Ə, və burada ola bilər ki, şagirdlə danışdınız, yenə də səbəb ə, var, ə, amma həll edə bilmirsinizsə, təbii ki, burada psixoloqa müraciət edə bilərsiniz və ondan dəstək ala bilərsiniz. Sonra iki şagird dərsi ə, yox, üzr istəyirəm, şagird dərsə gec gecikərsə və bilirsiniz səbəbi ailədədir, nə edərsiz? Ümumiyyətlə gəlin belə deyək də biz ə, əlləklə dərsinin əvvəlindən valideynlərlə iclas keçiririk və bildiririk ki, dərsə gecikmələr olmamalıdır. Əksinə, şagirdlər dərsdən ge gecikərkən artıq onların fikirləri dağılır və bunu bildirərik və daima valideynlə əlaqədə olarıq və qayda və prosedurlarımızı hər zaman xatırladarıq. Yox, əgər şagird dərsə gecikir, amma bunun səbəbi yenə də ailə onsuz da şagird dərsə gecikirsə, bunu məktəbə gətirən, yəni valideyn ola bilər ki, gec gətiribdi və ya otdakı evdə hansısa bir problem baş verir ki, şagird dərsə gecikibdi. Bu zaman nə etmək lazımdır? Səbəb ailədədirsə, səbəbi araşdırmaq lazımdır. Valideynlə danışmaq lazımdır bu səbəbi aradan qaldırmaq lazımdır ki, şagird vaxtı-vaxtında dərsə gəlsin, çünki şagirdin dərsdən yayılmasına səbəb olur. Valide ilə daimi kontaktda olsaq, valide ilə məsləhətləşsək, valide ilə söhbət eləsək və burada konfidensiallığı qor qoruyaraq səbəbi araşdırsaq, məncə bu məsələni həll etmək olar və şagird dərsə gecik gecikməz və bu problemi aradan qaldırmış olaruq. Çünki şagird dərsə gecikəndə artıq necə olacaq? Artıq o dərsi ə, bilməyəcək və dərsdən geri qalmış olacaq. Ona görə də bunu aradan qaldırmaq lazımdır. Səbəb ailədirsə, təbii ki, valideynlə onunla kontaktdayıq və valideynlə danışmaq lazımdır. Və burdakı səbəbi konfidensiallığı pozmadan ə, deməyə həll edib aradan qaldırmaq lazımdır. Sonra belə bir sual veriblər, hələ bir cür dedi, amma mən indi müəllim mə dediyi şəkildə yazmışam. Dilləmə mətnini gətirmisiniz sinifə və şagirdlərə deyirsiniz ki, sabah yarışma olacaq. Burda müəllim nə də səhv edir. Bir də deyir ki, dilləmə mətnini gətirmisiniz şagirdlər deyirsiz ki, e, bunu evə verəcəyiniz. Ümumiyyətlə dinləmə mətni şagirdlər dinləməlidir və dinlədiklərini anlamalıdılar. Və burada yarış sabah yarışma olacaq. Yarışma verilmir və evə də verilmir. Şagirdlər siniflərdə sinifdə dinləmə mətnini müzakirə edir. Yəni müəllimin səfə burada sabah yarışma və ya həvə verilməsidir. Çünki dinləmə mətni sinifdə dinlənir və sinifdə dinlənildikdən sonra sinifdə müzakirə edilməli və şagirdlər arasında müzakirə edilib bir səbəb nəticəyə gəlinməlidir. Yəni belə olmalıdır. Yəni yarış çox verilməməli idi əslində. Yəni burada müəllimi çaşdırıb e, sual veriblər ki, burada müəllim nə də səhv edibdi. Burada müəllim səhv edib yarışma verməsində. Səbəb yarışma olanda. İndi dil ədəbiyyat müəllimləri daha yaxşı bilir. İndi e, ola bilər ki, ibtidai sinif müəllimləri və vaxt üzr istəyirəm, ibtidai sinif müəllimlərinə də verə bilər, dil ədəbiyyat müəllimlərinə də verə bilər. İndi digər müəllimlər bu sualı cavablandıra bilməz, amma o müəllimlərin ixtisasıdır deyənə cavablandıra bilər. Yəni sabah yarışma olacaq. Yəni dinləmə mətnini verilməsi artıq şagird dinliyir. Dinlədiyim amma məktəb sinifdə, dinlədiyə ağlında olduğuna görə anladığı üçün həmin anda müzakirə edə bilərlər. Amma sonra evə verməsi və ya yarış keçirilməsi, axı şagird dinlədiyini artıq dinliyib bitib, onun yaddında deyil, bəlkə də ola bilər, unuda bilər və s. ona görə də niftə müzakirə edilməlidir. Sonra sual verilib ki, meyyarı hansı standarta uyğun qurarsınız? Bilirsiniz ki, biz 2 və ya 3 standart seçirik. İndi elə müəllim var ki, iki standart seçibdir. Burada müəllimi çaşdırmaq istəyiblər. Meyarı hansı standarta uyğun qurursunuz? Qoyduğunuz iki standartın ikisindən də meyar çıxartmalısınız. Deyirsiz ki, mən əgər 1 və ya da 2 standartdan və ya da 3 standartdan istifadə etmişəmsə, təlim nəticəsindən daha doğrusu burada məqsəddən istifadə etmişəmsə, yəni elə müəllim var ki, iki standartdan istifadə edibdir. İki standart istifadə etmişəmsə mən hər iki standartdan demək istifadə edərək meyar çıxartmalıyam. Məsəl üçün birindən birindən fərqli bir meyar, digərindən fərqli bir meyar çıxartmalıyam ki, şagird hər iki standartı standartın belə deyək də bacarıqlarını həyata keçirə bilsin və təhsil nəticəsi olaraq məqsəd olaraq reallaşdıra bilsin. Yəni meyar hansı standarta uyğun qurarsız? Yəni siz iki standart qoyursunuzsa, ikisinə də uyğun meyar qoymalısınız. Sonra 5-ci sualımız nədir? Əgər uşaq dərsə hazırlıqsız gələrsə, problem ailədə olarsa nə edərsiz? Əgər uşaq dərsə hazırlıqsız, e, bayaqki kimi dərsə gecikərsə, ailədə problem olarsa, indi isə əgər uşaq dərsə hazırlıqsız gələrsə, problem ailədə olsa nə olur? Nə edərsiz? Ümumiyyətlə dərsə biz şagirdlərə düzgün formatda mənimsətməliyik, tapşırıqları evə verməliyik, valideynlərlə kontaktda olmalıyıq. Əgər şagird bir dəfə dərsə hazırlıqsız gəlirsə, bunun səbəbini araşdırmaq lazımdır. Əgər ailədə problem varsa, təbii ki, mütləq şəkildə valideynlə kontakt qurmaq lazımdır. Səbəbi öyrənmək lazımdır. Ola bilər hər hansı bir nəsə baş veribdir və bunu şagirdə yansıtmamalarını bildirə bilərik. Məsəl üçün çünki şagirdin dərslərinə təsir etdiyini və şagirdin nəticələrinə təsir etdiyini bildirə bilərik. Şagirdlə belə deyək, söhbətlər də apara bilərik və əsasən də valideynlə söhbət apara bilərik çünki ola bilər ki, elə bir şəraitdə ki, şagird orada dərsə oxuya bilməyibdi, mütləq şəkildə valideynlə danışıb bu problemi aradan qaldırmaq lazımdır. Lazımdırsa psixoloqla da müraciət edib, yəni bu səbəbi aradan qaldırmaq lazımdır. Ümidə çalışmaq lazımdır ki, valideynlə düzgün kontakt quraq. Valideynlə düzgün münasibət quraq. Əgər düzgün münasibət qurarıqsa, bu problem aradan qalxacaq, müəllimlər. Bu şəkildə müəllimlər geniş izah vermək istədim. Suallar 5 dənə idi və yenə də qeyd etmək istəyirəm ki, bizim lərimiz, yəni hal-hazırda son endirimli qrupumuz qrupumuza qoşulmaq istəyən müəllimlər 055 666 00 61 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Bu günlər qoşulan qrupda 20 manat, fərdi isə 70 manat olacaq. Hər birinizə uğurlar arzulayıram, müəllimlər.